Dünya xalqları baharı müxtəlif üsullarla qarşılayır. Bəs Amerikalılar baharı necə qeyd edir? Amerikana proqramının bu dəfəki buraxılışında sizi Vaşinqtonların bu ənənəsi ilə tanış edirik. Vaşinqtonlular baharın gəlişini Cherry Blossom Festivalı ilə, yəni albalı ağaclarının, xüsusilə Yapon albalı ağaclarının çiçək açması ilə qeyd edir. Bu festival adətən mart ayının sonlarında qeyd olunmağa başlasa da, bu il Vaşinqtonda havaların soyuq keçməsi səbəbiylə albalı ağacları gec çiçək açıb. Festival hələ aprelin 14-nə dək davam edəcək. Cherry Blossom Festivalının əsası 1912-ci il martın 27-sində qoyulub. O zaman Tokyo meri Yukio Ozaki Vaşinqton şəhərinə 3000 albalı ağacı hədiyə edib. Bu, Yaponiya ilə Amerika arasında münasibətlərin inkişafına işarə idi. Gördüyünüz kimi festival əsasən Jefferson Memorialın ətrafında yerləşən bu Tidal Basin adlı su hövzəsinin ətrafında keçirilir. Sırayla düzülmüş ağ və çəhrayı çiçəkli ağaclar minlərlə turistin Vaşinqtona axışmasına səbəb olub. Festivalda yalnız turistlər yox, yerli sakinlər də iştirak edir. Onlar gözəl mənzərəni seyr edərək istirahət edir, havanın isinməsini, baharın gəlişini hiss etməyə çalışır. Ziyarətçilərə yaxınlaşıb festivalla bağlı onların fikirlərini öyrəndik. It's beautiful. Everything's really nice. Əladır, hər şey gözəldir. İlk dəfədir buradayıq. Cəmi bir gün qalacağıq. We do come here every year. Hər il bura gəlirik. Çox basırıq olur. It's to be too much. Yeah, if the weather's nice. Bəli, hava yaxşı olsa gələcəyik. Hava çox gözəldir. Keçən il daha tez başlamışdı. Japan gave them to us. Onları bizə Yaponiya verib. Bu o zaman bir sülh təklifi idi. Xoşun gəldi? Hə. We always come see the cherry blossoms. They're beautiful. Biz burada yaşayırıq. Həmişə albalıların çiçək açmasını görməyə gəlirik. Çox gözəldir. This is empty. It's empty. Burada az adam var. Festival vaxtı çox basırıq olur. Buradakı görüntü adama həyatın yenidən başlaması hissini yaşadır. New again. It's spring and life is new again. 1912-ci ildə ABŞ-ın birinci xanımı Helen Herron Taft və Yaponiya səfirinin həyat yoldaşı Visontes Çin də ilk iki Yapon albalısını Jefferson Memorialının qarşısında süni su hövzəsinin ətrafında əkir. Buna cavab olaraq 1915-ci ilə kimi Birləşmiş Ştatlar hökuməti Yaponiyaya zoğal ağacları hədiyə edir. Amerikada ilk milli albalı çiçəklənməsi festivalı isə 1935-ci ildən keçirilməyə başlayır. 1965-ci ilə kimi Vaşinqtonda 3800 Yapon albalısı ağacı əkilib. Dördüncü ildən iki həftə keçirilməyə başlayan festival üçün hər il Vaşinqtona 700 mindən çox insan gəlir. Festivalda həm Amerika, həm də Yaponiya mədəniyyətini əks etdirən mərasimlər keçirilir. Vaşinqtondan Amerikana proqramı üçün Emil Quliyev, Amerikanın səsi.